Azərbaycan Milli Elmlər Akademiyası rəyasət heyətində Çin İctimai Elmlər Akademiyasının vitse-prezidenti Sayfanın rəhbərliyi etdiyi nümayəndə heyəti ilə görüş keçirilib. Öncə Akademiya prezidenti Akademik Akif Əlizadə Respublikada elmin inkişafı istiqamətində aparılan islahatlar, həyata keçirilən layihələr haqqında məlumat verib. Bildirib ki, alimlərimiz tərəfindən prioritet istiqamətlərdə araşdırmalar aparılır, dünyanın nüfuzlu elmi təşkilatları ilə birgə tədqiqatlar həyata keçirilir. Ölkələrimiz arasında müxtəlif sahələrdə mövcud əməkdaşlıq əlaqələri hər iki dövlətin iqtisadi inkişafına əhəmiyyətli təsir göstərir. Akademiya rəhbəri Çin İctimai Elmlər Akademiyasının müvafiq qurumları ilə birgə önəmli layihələrin həyata keçiriləcəyinə və mühüm elmi nəticələrin əldə olunacağına əminliyini ifadə edib. Bu yaxınlarda Moskvada səfərdə olduğunu və Rusiya Fundamental Tədqiqatlar Fondu ilə əməkdaşlıq müqaviləsinin imzalandığını qeyd edib. Sonra Çin İctimai Elmlər Akademiyasının vitse-prezidenti Sayfan təmsil etdiyi elm ocağının 60 ildir ki fəaliyyət göstərdiyini ifadə edib. Bildirib ki, Çin hökuməti ictimai elmlər sahəsinin inkişafına böyük önəm verərək diqqət göstərir. Milli Elmlər Akademiyasında bu sahədə aparılan araşdırmaları yüksək qiymətləndirən qonaq vurğulayıb ki, elmi qurum həmçinin ölkəsinin alim və mütəxəssisləri Azərbaycanlı həmkarları ilə Elmlər Akademiyası ilə birgə tədqiqatların aparılması, rəqabət qabiliyyətli innovativ layihələrin həyata keçirilməsində maraqlıdır. Əməkdaşlıq çərçivəsində müvafiq elm sahələrində birgə araşdırma, seminar və konfransların təşkili, kadr və təcrübə mübadiləsinin aparılması zəruridir. Görüşdə iştirak edən Milli Elmlər Akademiyasının vitse-prezidenti Akademik Sahəbib Bəyli qeyd edib ki, ölkələrimiz arasında iqtisadi, mədəni, elmi əlaqələr əsrlərdir ki, davam edir. Elmi qurumlarımız arasında tarix, ədəbiyyat, iqtisadiyyat, mədəniyyət sahələrində əməkdaşlıq perspektivlərindən söhbət açan Natiq, hər iki ölkə alimlərinin ictimai elmlər sahəsindəki bilik və təcrübə mübadiləsinin aparılmasında fəallıq nümayiş etdirməsinin zəruriliyini ifadə edib. Sonda Çin İctimai Elmlər Akademiyası ilə Azərbaycan Milli Elmlər Akademiyası arasında elmi əlaqələrin möhkəmləndirilməsi və ardıcıl birgə fəaliyyətin təşkili məqsədi ilə əməkdaşlıq müqaviləsi imzalanıb, xatirə şəkli çəkdirilib. Lamiyə Orucova, Ramil Əzizov, Vaqif Vahabzadə, Elm Tabı.